أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين سيدنا ونبينا محمد بن عبد الله. ثم صل على علي أمير المؤمنين وعلى فاطمة سيدة نساء العالمين وعلى ولديه وصبتيه الحسن والحسين سيدي شباب أهل الجنة وعلى الأئمة من ولد الحسين علي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والخلف الحجة القائم المنتظر المهدي حججك على عبادك وأمنائك على بلادك. يا رب صل عليهم صلاة تامة زاكية نامية ما دامت السماوات والأرضون. عباد الله أوصيكم ونفس الخطيئة بتقوى الله. Muhterem müminler, muhterem mümineler, evvel özümü ve sonra siz əzizləri ilahi təqvaya dəvət edirəm. Allah bizləri təqvalı və imanlı insanlardan qərar versin inşallah. Son anımıza qədər ağlımızı və sağlamlığımızı əlimizdən almasın inşallah. Son nəfəsimizə qədər sağlam ağılla, düşüncə ilə, sağlam bədən üzvləri ilə ona ibadət, itaət eləməyi bizlərə nəsib eləsin inşallah. Allah keçən günlərimiz keçib, gələn günlərimizi daha xeyirli, daha uğurlu, daha bərəkətli qərar versin inşallah. Allah bizi öz başımıza buraxmasın inşallah. Qiyamət günündə, ədalət məhkəməsində, o çətin gündə hakim də özüdür, şahid də özüdür. Onun ədalətinə gücümüz çatmaz. Ondan istəyək ki, ilahi pərverdigara öz rəhmətivi, mərhəmətivi, lütfüvi qiyamət günündə bizlərdən əski eləmə. İmam Zaman ağanın zuhurunu tezləşdirsin. Zuhuru ilə dünyamızı gözəlləşdir. Bizləri ağamızın zuhuruna hazır olanlardan qərar ver. Ağamızın qəlbini biz tərəfdən razı elə. Bütün bu dualarımızın qəbulundan ötürü Muhammed və Ali Muhammedi ucalı bir salavatla yad edir. Ölümdən sonraki həyat silsiləsində gəlib yetişmişdik cəhənnəm odunun, cəhənnəm aləminin vəsfinə. Bugünkü söhbətimdə cəhənnəm əhlinin məskunlaşdığı yer necə olacaq, onların yemək, içməkləri necə olacaq və onların libasları, geyimləri necə olacaq Qurana əsasən. O bir diyardır ki, Allah bizi o diyardan uzaq eləsin inşallah. Mən bu təfərrüatı danışmaqda məqsədim də budur ki, biz o təhlükənin həqiqətinə varayıq ki, necə dəhşətli bir yer üsyan əhlini, zülm əhlini gözləyir ki, biz özümüzü nə qədər fürsət əlimizdə var, özümüzü oradan nə eləyə bilək? Uzaqlaşdıra bilək. Bugünkü söhbət cəhənnəm əhlinin məskunlaşdığı yer. 2. Yeməkləri, içməkləri. 3. Və yaxud yemək, içməyi 2-3 hesablasaq, 4 olur nə? Onların geydikləri libas necə olacaq? Bunların hamısını mən Qur'an-ı Kərimin ayələrinə əsasən oxuyacağım. Görək Qur'an-ı Kərim nə deyir? Bütün bunları deməzdən qabaq bunu demək istəyirəm. Bir müqəddimə kimi. Allah Subhanahu və Teala ədalətli Allahdır. Verdiyi cəzalar da qiyamət günündə burada elədiyimiz əməllərə uyğun olan cəzalardır. Nə eləmişik, onun cəzasını bizə verir. Artırmır. Əksinə, Allah öz rəhməti ilə o qədər şeyləri əskildir, o qədər bağışlayır. Amma bunu bilək ki, bu ayələr nəyi deyirsə, nə əzabı o cəhənnəm əhli orada yaşayacaqsa, öz burada elədiklərinin nəyidir? Elədiklərinin cəzasını çəkirlər. Çünki oradakı cəza
buradakı əməlin cinsinə uyğun cəzadır. Heç bir şişirtmə, heç bir zülm, heç bir hayf almaq, qisas almaq yoxdur. Allaha bu heç yaraşmırdı. Allahın şəninə deyil bu. İnsan qisas alar, zülm eləyər, insanın zəifliyinin əlamətidir. Mən səndən qisas alıram, sən məndən qisas alır. Biz zəifik. Amma aləmləri yaradan Allah hər nəyi, hər şeyi, hər şəxsi, bütün varlıq aləmini yoxdan xəlq edən Allahın qisas almağa ehtiyacı yoxdur. Nə tökmüsən aşıva, o da qiyamət günündə orada çıxacaq sənin, mənim, bizim qaşığımız. Baxın, birinci, cəhənnəm əhli, biz bilirik, cəhənnəm vəsfindən neçə həftədir danışırıq. O bir yerdir, o da bir diyardır, bir məkandır. Hər fərdin özünə məxsus yeri olacaq orada da. Lakin necə olacaq o yer? Quran-ı Kərimin Furqan surəsinin 12-ci, 13-cü, 14-cü, 15-ci ayələrini oxuyuram. Quran-ı Kərimin Əl-Furqan surəsi. Ayə deyir: İzə rəəthum min məkanin bəidin səmi'u ləha təğəyyudan və zəfira. Cəhənnəm odur, o atəş, o alov, onları uzaqdan görəndə, yəni ayət çox dəhşətli bir vəsf edir. Cəhənnəm odur, öz əhlini uzaqdan tanıyacaq. Bilər ki, bu mənim yemimdir, gəlir. Furqan surəsində bu 12-ci ayədə deyir, o atəş onları uzaqdan görəndə, onun kafirlər, onun zalimlər, oranın əhli onun qəzəblə qaynamasını və uğultusunu eşidərlər. O da onları nə eləyər, görər. Bunlar da onun uğultusunu və qaynamasını nə eləyəcəklər, eşidərlər. Belə bir məkan. Bu 12-ci ayə. Və izə ulqu minha məkanan dayyiqan muqarraninə də'av hunalikə thubura. Onlar əlləri boyunlarına bağlı vəziyyətdə o atəşdən dar bir yerə atıldıqları zaman dünyada Allaha asi olduqlarına görə özlərinə bəddua edib ölüm arzulayanlar özlərinə. Demək, yer necə yerdir? Əllər, qollar, ayaqlar bağlı halda və atıldıqları yerdə çox dar bir yer olacaq qiyamət günündə. Bax, o cəhənnəmdə belədir. O cəza növü belədir. Bu ayənin vəsfidir də. Baxın, bu günləri dünyada da indi cinayətkarlara verilən bir cəza növü nədir? Azadlıq məhrum olunur və onları nədir? Dar bir güşədə nə edirlər? Həbs edirlər. Ən pisi də odur. Heç bilməm nədir? Elə yer var ki, məsələn, Allah uzaq eləsin, elə yerə insanı salırlar ki, oradan nə dura bilir, nə otura bilir, nə yata bilir, belə. Cəhənnəm cəzasını Allah Quranda belə vəsf edir. Deyir, o insanlar əlləri boyunlarına bağlı olaraq dar bir yerə atılarlar. Onlar oranı görəndən sonra dünyada Allaha elədikləri üsyana görə özlərinə bəddua edib. Deyirlər, ilahi, kaş biz olmayaydık, öləydik, bitəydik, hər buranı görməyəydik biz gərək. Bayaq dediyim kimi, baxın, nə üçün Allah bu insanın orada cəzasını verəndə onun yerini daraldır? Bayaq dedim ki, nədir? Hayf almaq yoxdur, qisas yoxdur. Burada elədiyi orada nə edirsən? Burada çəkirsən. O darlıq bəs nədir? Bəzilər deyir, yaxşı, Allah cəza verə bilərdi, geniş bir yerdə cəza verəydi. Nə üçün daraldıb? Niyə dar bir yerdə cəza verir? Niyə ayə bunu bu cür vəsf edir? Çünki bu dünyada zülm edən, üsyan edən, kiminsə haqqına girən, kiminsə həyatını daraldıb. Kiminsə malını oğurlayan onun həyatını daraldır, onun ruzusunu edir, onun əlindən alır. İşini nədir? Dara salır. Kiminsə malını qəsb eləyən, kiminsə haqqına girən, kiməsə zülm eləyən, bu dünyada sən daraldırsan, elə bilirsən ki, orada sənin işin asan olacaq. Allah deyir, orada da, burada nə qədər daraltdın, orada yerin nə olacaq? Əzabı da, belə deyək də, bəlanı da bəla üstündə görəcəksən.
Amma bunlar ki özlərinə bəddua eləyib, istəyərlər ki, ilahi kaş olmayaydı, öləydi, Allahdan nida gələcək onlara. 14-cü ayədə deyir, La təd'ul yevmə thuburan vahidən vəd'u thuburan kəthira. Onlara istihza eləyərək deyiləcək ya bu söz. Deyiləcək ki, bugün özünüzə bir ölüm diləməyin, çoxlu ölüm diləyin özünüzə. Kifayətdir, bir ölüm sizi qutara bilməz. Belə bir gündə, yəni belə bir vaveyla deməkdən, bir dəfə özünə ölüm istəməkdən heç nə çıxmaz. Allahın əzabı sonsuz və dəhşətli olduğu üçün dəfələrlə vaveyla deyib özünüzə ölüm istəyin. Bir dəfə nədir? Ölüm diləməklə heç bir şey əldə eləyə bilməzsiniz. Allah da bunlar özünə ölüm istəyərlər, Allah onlara istihza eləyər. Axı sizə deyilir də eləməyin. Sonra 15-ci ayədə onlara belə bir müraciət gələcək. Qul əzəlikə xeyrun əm cənnətul xuldilləti vu'idəl muttəqun kanət ləhum cəzaən və masira. Peyğəmbərə müraciət edir. Denən onlara. Onlara denən. Bu cəhənnəm odu yaxşıdır, yoxsa Allahdan qorxub pis əməllərdən çəkinənlərə bir mükafat və sığınacaq olaraq vəd verilən əbədi cənnət hansı yaxşıdır? Bu cəhənnəm oduna bu cür əzabı çəkmək yaxşıdır və yaxud yaxşı insanlara bu əbədi verilən cənnət yaxşıdır. Özü, yəni Allah deyər ki, özünüz bu bəlaya saldınız da. Gəlmişdi sizə Peyğəmbər demişdi, xəbərdarlıq olunmuşdunuz, amma yenə də bundan əl çəkmədiniz. Demək, birinci nə idi? Cəhənnəm əhlinin yaşadıqları yer, bir neçə aya oxudum da, bu vəziyyətdə olacaq. Allah uzaq eləsin. Allah bizim bu dünya oduna belə dözümümüz yoxdur. Necə dözər insan onu? Allah, bəzi insanlar görmüşsünüz də, bəzi insanlar belə qaranlıq yerdə öz evində, öz yatağında işıq sönüb, zülmət olanda bir də görürsən boğulur. Görmüşsünüz belə adamlar? Nəfəsi çatmır. İnsan təsəvvür eləmir ki, biz bu qədər üsyanla birdən Allah uzaq eləsin elə bir yerdə olsaydı, nədir? Ölüm yoxdur, əbədi bir yer. Nə gələcək bizim başımıza? İkinci, cəhənnəm əhlinin içəcəyi nə olacaq? Onların şərabı nə olacaq? Nə içərlər olar orada? Allah Muhammed surəsinin sallallahu aleyhi və aleyhi və səlləm 15-ci ayəsində belə deyir. Deyir, Məsəlul cənnətilləti vu'idəl muttəqun fiyhə ənharun min main qeyri asinin və ənharun min ləbənin ləm yətəğəyyər ta'muhu və ənharun min humrin min xəmrin ləzzətin lişşaribin və ənharin min xəmrin ləzzətin lişşaribin və ənharun min əsəlin musaffən və ləhum fiyhə min kulli thəmərati və məğfirətun min Rabbihim kəmən huvə xalidun finnər və suqu ma'ən həmimən fə qatta'a əm'a'əhum. Ayənin əvvəli cənnəti vəsf edir, sonu isə cəhənnəmi, cəhənnəm əhlinin içəcəyindir və müqayisə edir. Hansı daha yaxşıdır? Dəyər. Baxın. Deyir, təqvalı insanlara vəd olunan cənnət belədir. Allah bizi cənnət əhlindən qərar versin inşallah. Orada xarab olmayan, yəni keyfiyyətini itirməyən sudan, dadı dəyişməyən süddən, içənlərə ləzzət verən şərabdan və süzmə baldan çaylar vardır. Bu, möminlər üçün. Süzülən baldan çaylar vardır. Orada onlar üçün hər cür meyvə və Rəbləri tərəfindən məğfirət vardır. Allah bağışlayar onları. Elə isə, ayənin sonuna da getirin. O kimsə cəhənnəmdə əbədi qalan və qaynar su içirdilib bağırsaqları parçalanan biri kimi ola bilərmi? Yəni, bu insan bu cür keyf içində olacaq. Bu insan haman o insanla bərabərdir ki, onlara qaynar su, elə qaynar su içirdilər ki, o qaynar suyu içən kimi onların bağırsaqları nə olacaq? Parça-parça olacaq. Demək, cəhənnəm əhlinin içəcəyi nədir? Bu ayəyə əsasən elə qaynar sudur ki, o qaynar su onların bağırsaqlarını parça-parça doğrayacaq.
Və bəzi rivayətləri mən indi vaxt yoxdur oxuyum. Rivayətlərdə var, cəhənnəm əhlinin içəcəyi yaranın çirki görmüsünüz? İnsan ona baxanda iyrənir. Çirk içəcəklər onlar. Yaxşı, bu içəcək. Onların yeməyi nə olacaq? Cəhənnəm əhlinin yeməyi, təamı. Allah Quran-ı Kərimin Əd-Duxan surəsinin 43-44-cü ayələrində belə deyir. İnnə şəcərətəz-zəqqum ta'amul əthim kəl-məhli yəğli fil-butun kəğəliyil hamim. Deyir, zəqqum ağacı. Danışmışam bu arada. Bizdə eldələr zəqqum yiyəsən. O cəhənnəmin yeməyidir. Tikanlı, belə üfunət iyi verən. O da bir növ əzabdır da, cəzadır. Yemək də cəza olacaq. Deyir, zəqqum ağacı o günahkarların yeməyidir. O əridilmiş yağ kimi qaranlıqlarda qaynayar, qaynayan su kimi olacaq. İnsanlar nədir? Ondan istifadə edəcəkdir. Bu insanların yeməyi olacaq. Zəqqum. Onların geyimi nə olacaq? Allah İbrahim surəsində buyurur. Deyir, yevmə tübəddəlül ardu qeyrəl ardı vəs-səmavatu və barazu lillahil vahidil qahhar və tərəl mücriminə yevməidin muqarraninə fil asfad serabiluhum min qatiran və təğşa vucuhahumun nar. Deyir, o gün yer başqa bir yerlə, göylər də başqa göylərlə əvəz olunacaq. Yəni, burada gördüyün yer haman yer olmayacaq, başqa yer. Göy başqa göydür, əvəz olunacaq. Və insanlar tək olan hər şeyə qalib gələn Allahın huzurunda duracaqlar. Hamımız, yaxşı da pis də. O gün günahkarları zəncirlənmiş görəcəksən. Onların paltarları qətrandan olacaq. Üzlərini də alıb bürüyəcəkdir. Yəni, elə quru, əziyyət verici bir geyim olacaq ki, paltar qırdan, qətrandan, iyili, qoxulu bir paltar. Bu cür ayə bizə nədir? Vəsf edir cəhənnəm əhlinin məskunlaşdığı yeri, dar bir yer, əl bağlı, boyuna. Onların içəcəklərini o qədər qaynar, isti, qaynar su olacaq ki, onlar içən kimi bağırsaqlarını parça-parça doğrayacaq deyir. Yeməkləri zaqqum olacaq və geyməkləri də nədir? Bu formada quru, qətrandan, qırla qarışmış, üfunət iyi verən bir libas olacaq. Allah bizləri bağışlanmışlardan qərar versin. Allah həqiqətən də biz heç birimiz özümüzə güvənə bilmərik. Bir dənə Allahın ətəyindən yapışaq, elə dua ilə ilahi pərverdigara bizlə öz rəhmətinlə rəftar edir. Bizim sənin ədaləti və gücümüz çatmaz. Öz mərhəməti və lütfüvi bizlərdən əski eləmə. Allah bizləri Muhammed və Ali Muhammedə xatir bağışlanmışlardan qərar versin. Cəhənnəm odundan və əhlindən bizləri uzaq eləsin inşallah. Allah Subhanahu və Teala hamımıza həmişə bu duanı eləyək. Allah bizə rəhm eləsin. Çünki Allah bizə rəhm eləməsə bizə çarə yoxdur. Ən gözəl kəlam Allah kəlamıdır ki, Quran-ı Kərimdə deyir, Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus samad, ləm yəlid və ləm yulad və ləm yəkulləhu kufuvan ahad. Amennā billah, sadaqallahul aliyyul azim. Vəssalamu aleykum cəmi'an və rəhmətullahi və bərəkatuhu.